Hər vaxtınız xeyirli olsun dəyərli dostlar, xoş gördük sizləri. Bu günləri mən sizə Xırdalan şəhərində belə həyəti olan, iki daş kürsüdə olan iki otaqlı həyətimizi çəkib təqdim edirəm. Bura onun həyət hissəsidir, bax belə bir geniş həyət hissəsidir. Həyətinə rahatlıqla maşın girir. Evdə tamamlanma işləridir. Yəni hardasa bir iki günə hazır olacaq ev. Təmizlənib satışa qoyulacaq. Yəni indi də bir satışa qoymuşuq. İki otaqlıdır. O sanitar qovşağını gördünüz. Bura onun mətbəx hissəsidir. Bütün pəncərələrin qarşısı açıqdır. Bura onun yataq otağıdır. Bax, belə bir dizaynla təmir olunur. Təmirinə söz ola bilməz. Yəni əla təmirlidir. Buradan keçək qonaq otağına. İki otaqlıdır. Yerləşmə yeri Xırdalan şəhəri A Park yaşayış kompleksindən arxa küçəsindədir. Hündür bir ərazidədir. Nəmişlik olmayan bir yerdədir. Yəni otaqlar da iridir, normaldır. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə salasın. Əlaqə nömrəmiz səhifədə olacaq. Qiyməti də ki açıqlayım sizə bu dəqiqə qiymət hardasa 45 min manata 45 min manata qoyulub, real alıcı olarsa ev barədə yəni gəlib sahibinə oturub qiymətdə danışmaq olar. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdarım izlədiyiniz üçün.